Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə Bəhruz Nuriyev metrosuna cəmi 5 dəqiqəlik məsafədə yerləşən 5 mərtəbəli Minsk layihəli binanın 3-cü mərtəbəsindən mənzil təqdim edəcəm. Mənzil qanunu 4 otaqdan ibarətdir. Təmiri zəifdir, amma qiymətinə görə superdir. Bura mənzilin balkonudur. Pəncərlər taxtadır. İstilik sistemi mərkəzidir. Radiatorlar var burada. Mənzil 4 razdel otaqlardan ibarətdir. Orta blokdur. 5 mərtəbəli Minsk layihəli binanın 3-cü mərtəbəsində yerləşir. Bura növbəti otaqdır. Bu otaqlar ikisi zalla bərabər ölçüdədir. Hər iki tərəfə balkonu var. Uzun yekə balkonu var. 5.7 kvadratlıq balkonlar. Həyətində uşaqlar üçün geniş meydançası var. Maşın saxlamaq üçün pulsuz yeri. Keçək növbəti otağa. Bura isə mənzilin giriş hissəsidir. Otaqlar hamısı çox iridir. Gördüyünüz kimi pəncərlər burada da taxtadır. İstilik sistemi, radiatorları var. Bura növbəti otaqdır. Gördüyünüz kimi otaqlar razdeldir hamısı. Çox gözəl yerdə yerləşir. Xalqlar dostluğunun demək olar ki, ən gözəl yerində yerləşir. Ətrafında Grand Market, NV Market, 2 məktəb və 2 bağça mövcuddur. Yolu keçmədən. Bura mənzilin ayaq yolusudur. Burada qabaq kladovka olub. Biraz ayaq yolunu genişləndiriblər, çəkiblər. Bura hamamıdır. Aristonla qızdırılır. Bura isə mətbəxidir. Bunlarda mətbəx hamısı standart olur. Amma burada biraz yekədir mətbəx. Qiyməti çox münasibdir. Qiyməti aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.